Dövlət Baytarlıq Xidməti Nəzarəti İdarəsinin əməkdaşları İmişli rayonuna və kəndlərinə izam olunaraq xəstəliyə yoluxan heyvanlar arasında vaksinasiya və dezinfeksiya işləri aparırlar. Həmçinin İmişliyə qonşu rayonların Baytarlıq İdarəsinin əməkdaşları və müxtəlif növ texnikalar köməyə gəlib. Nodullar dermatit xəstəliyinə bir neçə ərazidə heyvanlar arasında şübhə var. Bu məqsədlə də heyvanlar profilaktiki olaraq dezinfeksiya və dezinfeksiya maddələrlə çimizdirilir, yuyulur. Bu xəstəlik yayılmaz. Bütün rayonlara, o cümlədən İmişli rayonuna bütün profilaktiki dərman maddələri və müalicə dərman maddələri Dövlət Baytarlıq Xidməti tərəfindən dövlət hesabına alınaraq verilmişdir. Əsasən kənd təsərrüfatı rayonu olan İmişlidə 91 mindən çox iri buynuzlu və 240 minə yaxın xırda buynuzlu davar saxlanılır. Xəstəlik əsasən həşəratlar vasitəsilə yayıldığından dezinfeksiya işləri sürətlə aparılır. Bu halda qansorucu həşəratlar xəstə heyvana parazitlik edən zaman həşərat özü məhv olur və xəstəliyin yayılması məhdudlaşır. Əsasən isti aylarda yayılma təhlükəsi olan xəstəliyin artıq xeyli azaldığı bildirilir. Aytən Sakitqızı, Aydın Yavərzadə, Əmirəli Əkbər Hüseynov, İmişli.